çox önəmli hadisədir ki, birincisi, belə deyək də, futbol üzrə ki, dünyanın ən məşhur oyunu deyə bilərik. Bunun ki, izləyici sayına görə, azarkeşlər sayına görə belə bir sahədə, yəni belə bir mötəbər qurum ki, FIFA qərara alıb ki, məhz Azərbaycanda keçirilməsi 17 yaşına qədər qızlar arasında futbol üzrə dünya çempionatının Azərbaycanda keçirilməsi bunun özü bir hadisədir. Mən hesab edirəm, bu çox önəmli bir hadisədir. Bu demək ki, Azərbaycana verilən önəmdir. Azərbaycanın futbolun inkişafına verdiyi dəstək, bu sahəyə göstərdiyi dəstək və diqqətə verilən bir, mən hesab edirəm, qiyməti nəticəsidir və onların bu əminliyi var ki, Azərbaycanda yüksək səviyyədə keçəcəyinə bu əminlik olduğuna görə məhz bunu Azərbaycanda keçirmə qərarını veriblər. Çünki FIFA-nın prezidenti də Azərbaycanda olmuşdu və o görmüşdü ki, Azərbaycan cənab prezidentlə də görüşmüşdü, hörmətli Rövnək müəllimlə də görüşmüşdü, bizim AFFA-nın prezidenti ilə. O görmüşdü ki, doğrudan Azərbaycan bu məsələyə nə qədər önəm verir və qadın futboluna da nə qədər böyük önəm verir və mən hesab edirəm, bu ona görə çox önəmli hadisədir. Bu dünya çempionatı Azərbaycanda qadın futbolunun inkişafına özünün çox müsbət təsirini göstərəcək. Hər sahədə müsbət təsirini göstərəcək. Cəmiyyətin qadın futboluna baxışında da müəyyən dəyişikliyin yaranmasına özünün təsirini göstərə bilər. Eyni zamanda təbii ki, daha çox bu sahəyə daha da diqqətimizin artması istiqamətində də öz təsirini göstərə bilər. Yəni, cəmiyyətin baxışlarında dəyişiklikdə qızlarımızın üzərinə böyük bir missiya düşür. Ona görə mən onları çağırıram ki, bizim qızlardan, qadınlardan ibarət yığma komandamızı, qızlar Azərbaycan futbolunun, qadın futbolunun gələcəyində sizin çox böyük rolunuz ola bilər. Ona görə də ancaq qələbə, qələbədən başqa heç nəyi düşünməyin. Üstəlik ev sahibi biz iksə, biz gərək burada daha yaxşı nəticələr göstərək. Çünki azarkeşlərin o dəstəyi, o belə deyək, o güclü dəstəyi ki evdə, o da təbii ki, kömək edən faktorlardan olacaq. Ona görə onlara uğurlar arzulayıram, Azərbaycana da uğurlar arzulayıram. Xeyirli uğurlu olsun.